Kuliyeva Uludz əskər qızı, aşıq şair Azərbaycanın əməkdar mədəniyyət işçisi. Uludz Kuliyeva 1945-ci il iyun ayının 16-sında Gədəbəy rayonunun Kərimli kəndində anadan olub. Orta məktəbi də Gədəbəydə bitirən aşıq Uludz Bakıya gələrək Asəf Seynalı adına Musiqi məktəbinin moğam sinifinə daxil olub. Sumqayıt şəhəri Cəsat Jabadlı adında mədəniyyət evində əmək fəaliyyətinə başlayıb. 1971-ci ildə Azərbaycan Dövlət Filarmoniyasında sarris kimi çalışıb. 8 il isə Lalə qızlar ansamblında sarris fəaliyyət göstərib. O illərdə televiziyada yayımlanan Klassik irsimizdən adlı verilişində Ulduz Quliyev və ən çox Rubay Muradov ilə çıxış edirdi. Ulduz xanımsa çalmağın Aşık sədi Qağızsafaldan öyrənib. 1984-cü ildə yaratdığı Satçı Qızlar ansamblı böyük rəğbət qazanıb. Aşık Pəriməzisin yaradıcılığından və fəal üzvlərindən olan Ulduz Quliyeva respublikada ilk dəfə Üzeyir Hacıbəyli adına Süngəyt musiqi kollecini Aşık sənətini tədris edib. 2000-ci ildə Ulduz Ədəbi Birliyi və Qopuz jurnalını yaradır. 2000-ci ilin 18 martında isə Ədliyyə Nazirliyinin qeydiyytdən keçən Ulduz birliyi onun rəhbərliyi altında fəaliyyətə başlayır. Ulduz Quleyev Azərbaycan aşıqları 1984-cü ilin martının 19-unda keçirilən 4-cü qurultoyunda iştirak edir. Aşıqlıqla yanaşı həm də bədii yaradıcılıqla məşğul olan Ulduz Xanım 3 şeir kitabının müəllifidir. Şeirlərdən Vüqarım otaqları almışam pastan saz demirmədəs şeirlərinin müəllifidir. Buluduz Quliyeva 2008-ci ildə Azərbaycanın Əməkdar Mədənnev işçisi adına layiq görülüb. 1 mart 2016-cı ildə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdünə layiq qəhrəb. Poşba